12 yaşlı Nərmin Quliyevanın qətliə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun barəsində yeni ittiham irəli sürülüb. Reportun xəbərinə görə, o cinayət mərzəlləsinin 145-ci maddəsi ilə də ittiham olunur. Bundan əvvəl İlkin Süleymanov barəsində cinayət mərzəlləsinin 120.2.9-cu Təkcirkar şəxs suçun aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə maddəsi ilə cinayət işi başlanmışdır. İlçin Süleymanov Tovuz rayon məhkəməsinin qərarında apellyasiya şikayəti verib. Sabunçu rayon məhkəməsinin inzibati binasında onun şikayətinə baxılıb. Məhkəmə şikayəti təmin etməyib. Xatırladaq ki, İlçin Süleymanovun barəsində 2 ay müddətində həbs qəti imkan tədbiri silsilədir. Bildidə ki, Tovuz rayonunun Dondarqursu kənd sakini Nərmin Quliyeva ötən 1 noyabrın 21-də itkin düşüb. Onun məyidi yanvarın 6-sında yandırılmış halda tapılıb. Yanvarın 9-unda isə halısının törətməkdə şübhəli bilinən Dondarqursu kənd sakini işləməyə 1970-ci il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. O müdafiəçisinin iştiraki ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib.